Ədəbiyyat adi həyat həqiqətlərini bədii dildə əks etdirir. Ədəbiyyatın əsas vəzifəsi də elə budur. Bəlkə ədəbiyyatı təsnifatlara bölmək doğru olmaz, amma bu bölgə hər zaman olub. Uşaq ədəbiyyatı, feminist ədəbiyyat, sevgi ədəbiyyatı və bu bölgünün içində bir müharibə ədəbiyyatı da var. Bu mövzu son 30 ildə müharibə ağrısıyla qovrulan Azərbaycan ədəbiyyatından da yan keçməyib. 3-10 illik boyunca yaranan bədii nümunələrin əsas leitmotivini bir niskil, bir vətən həsrəti, yurd itkisi təşkil edib. Amma çox şükür ki, qəhrəman əsgərimiz, güclü ordumuz bu niskilə son qoyub və bugün bu mövzuya yanaşma da dəyişib. Bəs ədəbiyyatımız bu prosesdə hansı yerdədir? Müharibə ədəbiyyatı, zəfər ədəbiyyatı ilə əvəz olunubmu? Bugün bu mövzudan danışırıq. Qonaqlarımızla birlikdə. Qonaqlarımızı təqdim eləmək istəyirəm. Yazıcı, jurnalist, millətvəkili Aqil Abbas. Yazıcı, dramaturq, əməkdar incəsənət xadimi Elçin Hüseynbəyli. Tənqidçi, ədəbiyyatşünas Əsəd Cahangir. Ulduz jurnalının baş redaktor müavini yazıcı Təranə Vahid. Xoş gəlmişsiniz, əziz qonaqlar. Müharibənin davam elədiyi 30 ildə bu müharibənin fonunda bir ədəbiyyat yaranıb. Qələbə çalandan sonra şübhəsiz ki, yenə də isti-isti yazılar yazılmalıdır. Yenə də deyirəm, əgər onun ortasında insan dayanırsa. Tolstoy hərb və sülhü 1812-ci il vətən müharibəsi nəsirliyibdir, amma 1880-ci illərdə yazıbdır. Bizim qələbəmiz bir anın içində gəldi, yeni bir dalğa gətirdi, yeni bir sevinç gətirdi. Bugün çox maraqlı bir mövzuda söhbət eləyəcəyik. Qarabağ mövzusunun ədəbiyyatımızda işıqlandırılması ilə bağlı danışacaq. Aydındır ki, Qarabağ mövzusu ədəbiyyatımızı hər zaman maraqlandıran, düşündürən bir mövzu olub. Və kim nə deyirsə desin, müharibənin davam elədiyi 30 ildə bu müharibənin fonunda bir ədəbiyyat yaranıb. Bu mövzuya yanaşmada iki fikirlik var. Yəni, mövzu deyəndə əsərlərin yaranmasında, Qarabağ problemi ilə bağlı əsərlərin, bədii əsərlərin ortaya çıxmasında. Məsələn, bir qisim deyir ki, Qarabağ savaşı ilə bağlı əsərlər müharibənin getdiyi bir dövrdə, isti-isti hadisələrin isti-isti yazıldığı dövrdə daha maraqlıdır. Bir qisim deyir ki, hadisələri beyninin süzgəcindən keçirmək üçün qələm adamına zaman lazımdır. Bunların hansı haqlıdır? Ümumiyyətlə, bu fikirə sizin dördünüzün də münasibətini bilmək istəyirəm, sonra davam eləyəcəyik. Buyurun, Aqil müəllim, bəlkə sizdən başlayaq. Əslində, ikisi də haqlıdır. Yəni, birinci mən o fikir deyəm ki, hadisələri sist yazmaq lazımdır, adamları aşılamaq lazımdır, ruhunu təzələmək lazımdır, qələbəni aşılamaq lazımdır, ümitsizliyi olmasın insanlarda, bir inam yaransın insanlarda. Bu mənədə isti-isti yazmaq vacibdir. Yəni, hadisə, söhbət təkcə müharibədən gəlir. Bu, 30 ildə yazılan əsərlərdən. İçindəki o da düzdür ki, gələk, məsələn, tutalım, Tolstoy hərb və sülh müharibə dövrü yazmış. Yəni ki, sonradan oturursan, məsələn, bizim ikimizdə tarixi roman yazmışıq, indi Elçin müəllim də yazıb, mən də yazmışam. Məsələn, mən Batman Qılınç yazmışam Qarabağın tarixindən. 250 il sonra, 200 il sonra hadisələrdən. Yəni, öyrənirsən, pişirsən, onu 100 dəfə süzgəçdən keçirdirsən, tarixini də, xarakterləri də daha bir mükəmməl əsər yarada bilirsən. Amma mənim fikrimcə, 88-dən bugünü də sayırıq. Hələ müharibə tam bitməyir, bugünü də sayırıq. Yəni, bu dövrdə yazılan ədəbiyyatlar var ki, çox vacib idi onların yazılmağı. Buyurun, Elçin müəllim, siz necə düşünürsünüz? Kimin nə deməyindən asılı olmayaraq, ədəbiyyat ədəbiyyatdır. Ədəbiyyatın, belə deyək ki, mərkəzində hadisə qoyulur, insan qoyulur. Hər bir əsər, əgər insanla yazırsa, yəni insanı əhatə eləyən mühitdən yazırsa, o əsərlər istənilən vaxt yazıla bilər. O baxır ki, nə zaman necə yazılır. Məsələn, 41-45-ci il biz çox oxumuşuq. Müharibə gedən dövrdə böyük əsərlər, musiqilər yaranıb. Yaxınlarda jurnalistlərdən biri mənə bir çiğ sual verdi. Dedi ki, siz Qarabağ haqqında çox yazmışsınız Qarabağ.
Və indi biz qələbə çalandan sonra yəqin ki, artıq onlar aktuallığını itirib. Mən heyrət elədim. Doğrudan heyrət elədim. Əgər əsər varsa, onun nə dəxli var? Müharibə bitib, davam eləyir, olacaq. Yaxşı əsərdir, sən misə qalır. Mən Troya müharibəsi görür, nə vaxtdan da olub, nə qədər filmlər çəkilir, nə qədər əsərlər yazılır. 41-45 o, yaxud da ki, Fransa-Almaniya müharibəsi. Eksüperinin hekayələri həmin vaxt, müharibə vaxtı yazılıb. Ancaq o aktuallığını itiribmi? Sadəcə olaraq, məsələnin başqa bir tərəfi var ki, yəni biraz pragmatik və realist yanaşsaq, biz 30 il torpaq itirmişdik, insanlar itirmişdi, insan faciələri ilə iç-içə və üz-üzə idik. Onları hiss eləyirdik yəni. Və onda da biz yazılar yazırdıq, çünki o faciəni biz içimizdə yaşayırdıq. Çoxumuz yurt itirmişdik, yox, çoxumuz əzizlərimizi itirmişdik. Çox vacib bir məsələdir. Ləyaqət, burada ləyaqət gedir, nə adət-ənənə gedir. İnsan ilişkiləri gedir, qonşuluq, qohumluq, mən bunu dəfələrlə demişəm. Yəni, biz bunları itirmişdik, təkcə torpaq itirməmişdik. Qələbə çalandan sonra şübhəsiz ki, yenə də isti-isti yazılar yazılmalı, yenə də deyirəm, əgər onun ortasında insan dayanırsa. Ancaq indi hansı formada çıxacaq, hansı maştabda çıxacaq, hansı yəni miqyasda özünü göstərəcək, bu zamanın işidir. Ancaq o demək deyir ki, biz qələbədən sonra yazmamışıq. Qələbədən sonra da bizim gözəl hekayələrimiz yazılıb, gözəl yazılarımız yazılıb, romanlarımız yazılıb, piyeslərimiz yazılıb. Olubsin Kəlollar bu saat səhniyə qoyulmur. Məsələn, mənim özüm bir piyes yazmışam, düşünürəm ki, hələ onun zamanı deyil. Çünki müəyyən bir insanların da müəyyən hazırlıq olmalıdır, istənilən bir səhnə, səhnə, roman görəndə, oxuyanda. Ona görə də mən elə düşünürəm ki, bütün bunların hamısı, bu müzakirələrin hamısı əslində qalsın ədəbiyyatımızın xeyrinədir. Yəni, bu necə oldu, yaxud indən sonra nə olacaq? Bütün müzakirələr çox yaxşıdır. Yazıçılar həməşə, sənət adamları həməşə, yəni bu müharibədən yazıblar, yenə də yazmaqda davam edəcəklər. Ancaq təbii ki, sənət adamı heç vaxt müharibə istəmir. Yəni, müharibəni bizə belə deyək ki, sırıyıblar. Biz müharibənin ağrısını, acısını hələ uzun müddət yaşayacağıq. Bir fikirdə mən demişəm, indi təkrar edeyim ki, ermənilər zaman-zaman bizə zülm eləyiblər. Zaman-zaman yəni çalışıblar ki, biz acılar çəkək. Ancaq onlar fərqində deyirlər ki, onlar əbədilik zillətin içindədirlər onlar. Ağıllanmayana kimi, başlarını vurmayana kimi ki, biz neyinirik, hara gedirik, bu təfəkkürlə, xəstə düşüncüylə. Təbii ki, onlar çox əziyyət çəkəcəklər. Ancaq indi biz nə qədər gəndə deyirəm, böyük bir zəfəri təntəni ilə yaşasaq da, ancaq biz o zülümü çəkmişik. Yəni, 30 il insanlar öz yerindən, yurdundan kənarda qalıb və o ədəbiyyatımızda daim olacaq. Əsəd əlim, siz necə fikirləşirsiniz? Belə bir ümumi bir fikir var daim deyirlər ki, müharibə haqqında ən yaxşı əsərlər müharibə bitəndən çox sonralar yaranır. Siz necə yanaşırsınız bu məsələyə? Ədəbiyyat, bilirsiniz, şuur faktı olmaqla yanaşı, həm də şuuraltı faktıdır. O tarixi faktın şuuraltına yerləşməsi, orada özünə məxsus şəkildə bişməsi, sonra üzə çıxması üçün də müəyyən vaxt tələb olunur. Tolstoy hərb və sülhü 1812-ci il vətən müharibəsinə əsir eləyibdir, amma 1880-ci illərdə yazıbdır. Və vətən müharibəsi haqqında bütün dünya ədəbiyyatında ən gözəl əsərdir, təxminən 70 il sonra yazıb. Niyə? Rus xalqının ümummilli təhdər şuuruna yerləşdi bu hadisə artıq. Və oradan Rus xalqının bir nümayəndəsi olaraq, özə dahi nümayəndəsi olaraq Tolstoyun timsalında, onun qələmində artıq yenidən üzə çıxdı. Və yaxud da biz götürək, məsələn, elə öz ədəbiyyatımızı, Elçin çox doğru olaraq vurğuladı 41-45-ci illər ədəbiyyatını. Məsələn, Hüseyn Abbaszadə dərhal general romanını yazdı. Həzə Aslanovun qəhrəmanlığından bəhs eləyən romandır. Əbülhəsən, tutaq ki, Dostluq Qalası romanını yazdı. İsmail Şıxlı öz gündəliklərini yazdı. Bizim bir sər şairlərimiz şeirləri yazdılar müharibə ilə bağlı. Və xüsusilə də söhbət iri həcmli romandan, nəsirdən gedəndə, ən gözəl müharibə ilə bağlı əsərlər isə, məsələn, müharibənin baş qutarmasından təxminən 20 il sonra Sabir Əhmətlinin 30 il sonra Gedənlərin Qayıtmağı romanında üzə çıxdı. İsa Muğannanın Saz və Tütək Səsi povestlərində meydana çıxdı. Onun əsasında gözəl filmlər də çəkildi, biz bilirik ki. Yəni, indi gəlin belə bir müqayisə aparaq. Heç kimin haqqını tapdalamadan və heç kəsi də, belə deyək də, müqayisədə uduzdurmağa çalışmadan. Hüseyn Abbaszadənin General romanı mı yaxşı əsərdir, yoxsa Saz və Tütək Səsi mi?
Təbiidir ki, burada yazıcının fərdi istedadı məsələsi də var. Elə bir yazıcı ola bilər ki, onun istedadı elə hadisələrin baş verdiyi andaca onu bədii emaldan keçirdib, bədii laboratoriyadan keçirdib, yüksək bədii səviyyədə ortaya qoya bilər. Yəni, bu fakta mümkündür. Məsələn, bizim müharibədən bəhs eləyən, elə müharibənin getdiyi anda və yaxud da onun bitməsindən 10 il sonra tutaq ki, gözəl əsərlərimiz meydana çıxıbdır. Amma hər halda bu əsərlər, məsələn, o Ateşkəs 96-cı ildə oldu da bizdə, 1-ci Qarabağ müvəssinin Ateşkəsi. Amma Aqil Abbasın Çadırda Üzeyir Hacıbəyov Doğula Bilməz romanı bunun üstündən təxminən bir 7-8 il keçəndən sonra meydana çıxdı. Və mən hesab eləyirəm ki, indi özü burada əyləşib deyin demirəm, özü olmayan yerlərdə də həmişə demişəm, bu bütövlükdə Azərbaycan xalqının belə deyək də, qələbə arzusunu ifadə eləyən, öncə görən bir əsər idi. Əsərin qəhrəmanı, baxın, tək başına partizan yolları ilə gedir Şuşaya, orada partlayış törədir, ermələr öldürür. Bunun üstündən təxminən bir 5-6 il keçəndən sonra həmin əsərin qəhrəmanının göstərdiyi igidliyi Mübariz İbrahimov şəxsən özü nümayiş etdirdi. Deməli, yazıcı öncə görən olaraq tarixi hadisələri qabaqlaya da bilər. Və Mübariz İbrahimovun bu qəhrəmanlığı artıq göstərirdi ki, məsələ bədii düşüncə müstəvisindən real, həyatı müstəviyə keçibdir. Və onun Mübarizin qəhrəmanlığından da təxminən bir 10 il sonra, bir təxminən deyirəm mən, artıq ümummilli səviyyədə biz o qəhrəmanlığı deməli, təkrar elədik. Bizim Ali Baş Komandanımız Cənab İlham Əliyev başda olmaqla, bizim qəhrəman ordumuz şəhidlər verə-verə, qazi ola-ola, igidliklər göstərə-göstərə Qarabağı biz əldə elədik. Deməli, ədəbiyyat zamanı qabaqlaya bilər. İndi sizin verdiyiniz sualın məğzində bu dururdu ki, qabaqlaya bilər, bəli. Amma yüksək bədii səviyyədə qabaqlaya bilərmi? Mən hesab edirəm ki, bəli, qabaqlaya bilər və adını çəkdiyim Çadırda Üzeyir Hacıbəyov Doğula Bilməz romanı həm də yüksək bədii faktdır. Çünki mən o romanı, məsələn, nədən bilirəm bu yüksək bədii faktdır? Onun çoxlu əlamətləri var təbiidir. Biri də budur ki, sən o romanı oxuyarkən onu əlindən yerə qoymaq istəmirsən. Ta ki, son səhvəni qapadana qədər. Bu, əlbəttə, yeganə meyar deyil. Ola bilər ki, belletrist bir əsər ola bilər, çox orta səviyyəli əsərlər də olub bizim ədəbiyyat tariximizdəki, onu birinci səhifəsindən axırıncısına qədər yerə qoymaq istəmirsən. Amma həqiqi əsər olub da indi söhbət, həm də gözəl oxunaqlılıq keyfiyyətindən gedir. Nə üçün? Çünki yazıçını o əsəri yazmağa vadar eləyən, belə deyək də, daxili enerji, impuls o qədər güclü olur ki, o əsəri yazanda onun emosiyası, onun, belə deyək, o sözün müsbət mənasında hirsi, hikkəsi, enerjisi o kağıza hopur. Və o səni kağızdan aralanıb qopmağa qoymur. Sən, əlbəttə, yazıçının yaşadığı qədər o hissi yaşaya bilməzsən. Yazıçı onu qat-qat güclü yaşayır. Çünki o yaradıcılıq prosesində onun enerjinin müəyyən hissəsi itir. Amma hər halda onun dalğaları səni vurur. Başqa bizim romanlarımızın da adını çəkə bilərəm. İndi, məsələn, Aqil Abbasın özünün Dol romanı, Sabir Əhmətlinin Ömür Urası romanı, Nüşabə Məmmətlinin Zəngulə romanı, Elçin Əfəndiyevin tutaq ki, Qarabağ şikəstəsi hekayəsi, ondan sonra Bayraqdar povesti müəyyən qədər, tarixi planda götürsək Əzizə xanım Cəfərzadənin Bəla povesti. Bu yaxınlarda tənqidçi Vaqif Yusifdə ilə söhbət eləyirdi. O dedi ki, müharibənin başlandığı dövrdən mən təxminən hesablamışam ki, 3000-dən artıq Qarabağ mövzusunda bədii əsər yazılıb. Poeziyada, nəsirdə, istər dramaturgiyada, publisistikada. Amma gəlin ədəbiyyatı belə şərti olaraq bölsək qələbiyə qədər ki ədəbiyyatımıza və qələbədən sonraki ədəbiyyatımıza və tərəziyə qoysaq hansı ağır gələr? Mən hamınızın cavabını istəyirəm, amma tərənə kənarda qaldı. Tərənədən başlayaq. Ümumiyyətlə, poeziya hadisələrə anında cavab verən bir janr kimi hallanır. Ancaq nəsr hadisələrə uzaqdan baxmağa xoşlayır. Ona görə tarixə nəzər salmaq lazımdır. Orada milyonlarla insanların hisslərini, duyğularını bir araya gətirmək lazımdır. Bu baxımdan nəsr bir qədər yubanır. O ki, qaldı ikinci sualınıza. Hesab eləyirəm ki, 30 ilə yaxındır ki, Azərbaycan ədəbiyyatından Qarabağ mövzusu qırmızı xətlə keçir. Kifayət qədər əsərlər var, istər poeziya sahəsində, istər nəsirdə. Ancaq bizim qələbəmiz bir anın içində gəldi, yeni bir dalğa gətirdi, yeni bir sevinç gətirdi. Və bütün bunlar hamısı ədəbiyyatımızda təbii ki, bir coşku yaratdı.
yeni bir dalga yarattı, belə deyim, belə ifadə edeyim. Ancaq bunun için yine zaman lazımdır. Yani 2 il yarım ərzində biz qələbəmizi əldə eləmişik. Bu qısa vaxtda daha çok büyük əsərlərdən danışa bilmərik təbii ki. Ona görə hələ ki birinci 30 il ərzində yaranan Qarabağ hikayelerinden, Qarabağ romanlarından, Qarabağ şiirlerinden danışsaq, deyirik ki birinci tərəf hələ ki çəkidə ağır gəlir. Ağırlıq eləyir. Eyfariyə qomrər istədiyimiz əsərləri yaratsın, yazsılar. Bilirsiniz, ən təhlükəlisi nədir ədəbiyyat? Çünki konyunktura təhlükəlidir. Ədəbiyyatda və sənətdə. Yazıçının yazdığı o zaman inandırıcı olur ki, özü səngərdə olur. Amma yazıcı da ola bilər ki, tutaq ki, tamam başqa bir stildə əks etdir. Postmodernist stildə əks etdirsin Qarabağ mövzusu. Agil müəllimin bir müsahibəsini oxumuşdum. Deyir ki, hər bir əsgərimizin həyatı bir romandır. Biz insanı yaradırıq, əsgəri yaradırıq, müharibənin faciəsini yaratmaq istəyirik. Yəni yazıcı bizdən də özümüzü nəzərə tutmaq yazıcı. Və bu dəqiqə hamı köylənib oran ki, Şuşa bahara sancdı. Hamı biraz pavos var, eyfariya var, falan var. Gerek bu biraz soğuyan. 30 il müddətində bu həmən hadisələrin 30 il müddətində biriz insanlar nə qədər ağır hadisə çəkib. Biriz belə bir şey deyim mən, həmişə dediyim sözdür. Biri var, bir adamın yası düşür. Bir də var kimsə gedir baş sağlığı verir. Gedir baş sağlığı verir və çıxır, gedir. Amma yası düşən ölüsü ilə bir yerdə qalır. Dərdi ilə baş başa qalır. Qalır bir yerdə. Anarın bir yaxşı sözü var. Deyir, yası düşənin yası ölüsünün 40-ından sonra başlayır. Çünki hamı o vaxt gəlir, gedir, baş qarışır, sonra hamı çıxır, gedir, qalır dərdindən özü. Və Qarabağ cəmatı, indi başqa mənada çıxmasın, Qarabağ cəmatı yası düşən cəmatidir. Və hamı başsağlığı verirdi və sonra da özü qalırdı o dərdin içində, kədərin içində, ağrın içində. Tutalım, xanım qız deyir, Laçından. Elə buradakılar namusu Qarabağlı. Təsadüfən. Yəni bizim hamımız onu yaşamışıq. O dərdi yaşamışıq, ağzını yaşamışıq. O çadır şəhərlərini görmüşük. Demirəm, çadır şəhərində yaşamamışıq. Amma həftədə bir dəfə gedirdim çadır şəhərində. Çünki cəmatım oradaydı. Və onu görmüşük. Ona görə o əsərlər daha necə dəyərlər. Daha səmimi. Daha səmimi olub, daha şey olub. İndi tutalım, mən qələbə ilə bağlı kino povest yazmışam, 2 dənə yazmışam, indi verəcəm. Və çalışmışam ki, orada həmən o dediyim şeylər olmasın. Papo, eyfariya filan filan. Hələ ki, o istədiyimiz əsərlər, hələ o cənə deyirəm, o eyfariya qomrəl istədiyimiz əsərləri yaratsın, yazsılar. Bilirsiniz, ən təhlükəlisi nədir ədəbiyyat? Çünki konyunktura təhlükəlidir. Ədəbiyyatda və sənətdə. Və mən müharibə vaxtı, yəni faciəmiz dövründə, həmin o məcburi köçkün dövründə belə ədəbiyyat var idi. Mən adamlar, yəni mən də yazıram konyunkturası ilə. Ancaq təəssüf ki, qələbədən sonra konyunktur, ədəbiyyat və sənət çox üzə çıxdı. Siz baxın, görün, nə qədər musiqi yazıldı, onun musiqi heç bir aidiyyatı yoxdur. Düz deyir, hərə nəyi bacarırsa onu eləyir. Ona görə mən düşünürəm ki, yəni mütləq biz qələbə çalmışıq deyin, qələbə əsərini indi yazmalıyıq, hamımızı qələmə, yəni qurşanıq yazmalıyıq. Bu yanlışlıq olardı. Ona görə də biz doğrudan da o vaxt ki, biz faciənin içindəydik, içərimizdən keçirmişdik, ona belə deyək, adaptasiya olunmuşduq, artıq o bizim dərdimiz, içimizdəydi və onu qələmdən çıxırdı istədiklərimiz. İndi də qələbəni özü, bayaq Tərənə xanım da dedi, doğrudan ümidimiz qırılmış bir zamanda, ikili standartın hökmürdüyü bir dövrdə, yəni artıq imkan verməyəcəklər biz Qarabağı geri qaytaraq, beynəlxalq hüquq, beynəlxalq güclərin əlində idi və birdən-birə bu qələbə baş verdi. Cənab Prezident demiş, mən bilirdim ki, nəyi nə zaman eləmək lazımdır. Təbii, ona görə də mən düşünürəm ki, heç bir konyunkturiyə imkan vermədən artıq mən əsərləri görürəm. Düşünürəm ki, həmin ədəbiyyat yaranacaq, həmin sənət əsərləri yaranacaq. Bu istəyir rəsimdə olsun, istəyir musiqidə olsun, istəyir şiirdə, dramaturgiyada, kinoda, nəsirdə. Bunlar yaranmalıdır, çünki onlar bizim həyatımızın bir parçasıdır. Ancaq nə yaransa da, yenə də orada insan olmalıdır. Məsələn, mənim rəhbərliyimlə biz 2 layihə hazırlayırıq bu saat.
ən yaxşı müharibə şeirləri, zəfər yox, ən yaxşı müharibə şeirləri və ən yaxşı müharibə hekayələri. Bu, Avropanı hədəf götürür, bu kitablar. Yəni, biz o ədəbiyyatla, o hekayı ilə Avropaya çıxmalıyıq ki, onlar bizim həqiqətimizi, yəni həqiqətin biz tərəfdə olduğun, ədalətin biz tərəfdə olduğun daha asan şəkildə, yaxud daha yəni anlaqlı şəkildə qəbul eləyə bilsinlər. Bu çox vacib məqam deyir gəlmişə. Əlbəttə, çünki bilirsən, qatilin öz həqiqəti var. Sadisti, mazaxisti, psixi durumu zəif olan adamın öz həqiqəti var. Motivasiya güclü olmalıdır. Yəni ki, hər kəsin öz bildiyi həqiqət var. Ancaq bu həqiqət nə dərəcədə ədalətlidir? Bax, burada artıq ustalıq öz sözünü deməlidir. Burada artıq məsələ mətnə usta yanaşmaq lazımdır ki, o tərəf başa düşməlidir ki, sən əslində bütün bunların hamısını verirsən. Onların nə istədiyini, nə düşündüyünü və sən özün də nə düşündüyünü verirsən. Ancaq ədalət hardadır? Ədalət o yerdədir ki, orada təcavüz var. Bizə təcavüz olunub. Biz ədalətli ona görə ki, bütün müharibələr bizim torpağımızda gedir. Ədalət o yerdədir ki, 30 il bizim insanlarımız yerindən, yurdundan biri də mən, didər gün düşüb və ora gedə bilməyib. Əsas odur ki, biz əsərlərin gələcəyini düşünməli deyilik. Biz xalqın, millətin gələcəyini düşünməliyik. Nə qoyuruq, nə yazırıq və sabah o müxtəlif, özümüz üçün yazırıqsa bunu, bunun effektliyi azdır, 50%-dir, 30%-dir. Ancaq əgər biz ümumiyyətlə istəyiriksə ki, kənar auditoriya bizim ağrılarımızı başa düşsün, onların başa düşdüyü dildə bunu çatdırmaq lazımdır. O ağrının sizə yazdırdığı gözümə gün düşür. Çox təsirlidir, mən də onu oxumuşam. Bu sualı niyə verirəm? Çünki belə bir fikir var ki, yazıçının yazdığı o zaman inandırıcı olur ki, özü səngərdə olur, görür gözləri ilə yazır. Aqil müəllimin də elə bir sözü var, deyir, mən dolunu, ona görə dolu təsirlidir ki, mən onu səngərdə yazmışam, görmüşəm, gözümdən yazmışam. Amma Tolstoy səngərdə olmayıb. Səngərdə olmayıb. Amma mən sual vermək istəyirəm sizə ki, yəni doğrudan da yazıçı mütləq səngərdə olmalıdır, görməlidir, məsələn, Hemingway kimi. Bilirsin nətərdir. Mən o deyirəm səngər məsələsi. Yazdığım o doluda, yaxud o bir romanda yazdığım insanların çoxu mənim qucağımdır. Meydini, məsələn, mən almış ermənilərdən. Gedib qucağımda getirmişəm. O oğlanların sözlərini işlmişəm. Məsələn, Xosrov vardı Şəllidə, Ağdamın Şəlli kəndində. Bir dəfə Fred Asif'in batalyonunda vuruşurdu. Pulamiyota avtomat deyirdi. Ağır pulamiyot atırdı. Avtomat deyirdi. Özdə qəribə də səsi vardı. Deyirdi ki, ağır məlim, məlimdə bu avtomat öləcəm. Bir həftə sonra əlində avtomat öldü. Həmən, amma pulamiyot idi. Yəni, o qədər boyulub xunu. Yəni, yaxud da ki, Elməddin Sərdar var, o yazdığım dolu romanındakı qəhrəman pələngdir o. Mən romanı neçə il, 20 ilə yazıb qutarmışam, çünki tapa bilmirdim. Elməddin elə bir söz dedi ki, getdim, otdum, başladım yazmağa, 20 il fikirləkdiyim şey. O, onun bu müharibədə birisi nətərdir, o yaşayıb və mən də onları tanıb, görmüşəm, yaxud da Elçin görüb. Ya kim görüb və o hissi yaşayır və onu daha doğma bilir, o yaza bilir, dedi bəy ağrısını tökə bilir, acısını tökə bilir. Ümumiyyətcə, mən dolu romanını indi də oxuyan dağlayıram, yazanda da bəkəlli də bağlamış. Çünki gözümün qabana gəlib, həmən olan nə dər vurdular, mənim gözümün qabana gəlib. Məsələn, Zakifərinin qardaşını yandırmışdılar Kamili, 4-cü hüquq fakültəsində könlünü getmişdi. Onu mən qucağımda alıb, erməndən alıb qucağımda əsgərəndə Allah verdi bağır onun köməyi ilə onun yanmış meydini gördüm. Gözümün qabana gəlir bu adamlar. Buna görə daha bir az başqa cür yanaşırsan məsələlərə. Onu bəlkə də mən səhv eləyirəm, onu bu səhv zad eləmirəm. Yəni döyüşü görməyən, o bir az başqa yanaşır. Bir də var ki, üstündən illər keçib, indi necət dedi, o oxumusanı həmən yaşayırsan o hissi. Məsələn, mən Batman Qılıncı yazanda Məmməd bəy Cavanşirdən Qacarı üzbəyüz qoymuşdum. Təbii ki, Qacar daha böyük sərkərdə, daha Məmməd. Şah Qacar Azərbaycan xalqının böyük sərkərlərindən biridir. Və özümü oxuyurdum onların taliyini, filanını, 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 filanını və sonra özümü onların yerinə qoyurdum, o hissi yaşamağa çalışırdım. Məsələn,
bütün tarihçiler yazır ki, adi elementar bir şey diyeyim. Qacarı güya Kərim xan Zənd şəhs eləyib, özü də 5 yaşında. Amma mən axtardım, tapdım ki, Qacar 16 yaşında, 16 yaşında şəhs olunub döyüşdə filandı. Görürsün nə qədər. Və fikirləşdim, 16 yaşında oğlan, artıq qız tanıyan oğlan, qız sevən oğlan. 5 yaşında uşaq, 16 yaşında qız sevən, qız tanıyan, qız öpmüş bir oğlan və birdən-birə şəhs olunsa, nə talih yaşı. Və nələr silah keçirdə bilər. İstedatlı adam səngərdə olubsa, təbii istedatlı əsər yazacaq. Ancaq mənim cümlə qura bilirəmsə, mən deyək ki, səngərdə olmuşam, mən yazıcıdan, istedatlı yazıcıdan daha yaxşı müharibəni yazaram. Bu da yanlış düşüncədir. Ancaq o başqa məsələ ki, barıt qoxusu duymaq lazımdır. Biz hamımız o barıt qoxusunu duymuşuq. Biraz əsgərlikdə, məsələn, mən deyək ki, piyada qoşunlarında, deyək biz orada elə müharibə keçirdik. O bir tərəfdən əskərlərimizin yanına gedəndə, döyüşün özündə, yəni xarici jurnalistlər, mən nə qədər müşahidə eləmişəm, Füzulidə, səhv eləmirəmsə, Əhməd Bəli idi, yoxsa Seyid Əhməd idi, biz mühasirəyə də düşmüşük. Yəni, təbii, mən ondan razıyam ki, istedatlı bir adam səngərdən çıxırsa, o doğrudan çox gözəl əsər yaza bilər. Amma bu əsas deyil, yəni, bu fakt deyil. Ona görə də bütün yazıçıların hamısı onsuz da müharibəni görə bilməz, onsuz da gedib səngərdə döyüşə bilməz. Şübhəsiz. Bax, səngər məsələsini onda qoyuram bir kənara. Əsəd müəllimin bir sözü var, deyir ki, Qarabağ haqqında ən yaxşı yazıları Qarabağla bilavasitə əlaqəsi olan yazıçılar yaza bilər. Yəni, o bölgədən olan yazarlar yaza bilərlər. Çünki yazıçının həmin problemlə bir genetik əlaqəsi olmalıdır. Hə, Əsəd müəllim? Yəni, burada yazıçının təxəyyülü nə dərəcədə rol oynayır? Söhbət yazıçıdan gedirsə, istəyir Qarabağlı yazıçı olsun, istəyir qeyri-Qarabağlı olsun, hər ikisinin təxəyyülü var. Amma Qarabağlı yazıçının bir üstünlüyü var ki, bax, Aqil müəllim kimi, İlçin Hüseyin Bəli kimi, Təranə xanım kimi tutaq ki, Laçının küçələrinə bələtdi, Şuşanın dağlarına, dərələrinə bələtdi, düzlərinə, o çiçəyin qoxusunu görübdü. Cəbrailin, tutaq ki, Xudafərin körpüsünü gözü ilə görübdü. Yəni, bilirsinizmi, o mənzərəni təsvir eləyəndə ədəbiyyatda məkan hissi çox vacib rol oynayır. Bax, deyin, Dostoyevskidən məşhur monografiyanın müəllifi, rus alimi deyir ki, məkan hissi çox vacib amildir yaradcılıqda. Yəni, yazıcı biri var o məkanı uşaqlıqdan görə, onun uşaqlıq xatirələrinə çevrilə, gənclik xatirələrinə və sonra təsəvvür etməsi daha asandır, hətta müharibədə iştirak etməsə də. Erməni girdi, Şuşaya hansı küçədən keçdi, haradan gəldi. Bir də var ki, tamamilə bu məkana, bu mühitə yad bir yazıcı, lap istedatlı olsun. Mənə elə gəldi ki, o yazıcı kimi, o gözü ilə, belə deyək də, məkanı görmüş yazıcı kimi yaza bilməz. Başqa cür yaza bəlkə də, daha yaxşı yaza bilər, amma daha real yaza bilməz. İndi bu məkan məsələsi ki var, məkan məsələsi. Mənə elə gəlir ki, burada biz yaradcılıq metodlarına baxmalıyıq. Bax, mənə elə gəlir ki, yazıçının yaşadıqlarını yazması tələbi daha çox realist metodla yazan yazıçılara aiddir. Realistik ədəbiyyatda, bəli, sən yaxşı olar ki, o gördüklərini yaşayasan, cəhbədə olasan, o yeri tanıyasan, bütün detallarına qədər. Sovet vaxtı belə bir ənənə var idi ki, hətta bu vaxt axı sos realizm idi. Sosu da olsa, qarşısında bir realizm idi də. Məcbur edirək ki, get pambıqçılarla bir yerdə yaşa, neftçilərlə, neftdaşlarında yaşa, nə bilim, hərbçilərlə bir yerdə ol, bir neçə ay oranı gör, götür, sonra gəl yaz. Məsələn, Sabir Əhmədli, tutaq ki, Görünməz Dalga romanını neftdaşlarında işləyənlərin həyatından yazıb. O gedib iki ay orada özü mənə deyildi. Bir praktika keçibdi ki, o vaxt göndərirdilər. Bunu həyata göndərmək adlandırırdılar yazıçıları. Amma əgər mən romantik yazıçıyamsa və yaxud da postmodernist yazıçıyamsa, vacib deyil mənim, belə deyək də, o yazdığım hadisənin bilavasitə iştirakçısı olmağım, görməyim. Çünki postmodernizm və yaxud da romantizmdə və yaxud da modernizmdə artıq sən reallıq tələblərindən, zaman-məkan şərtlərindən bir qədər çıxırsan. Məsələn, Elçin Hüseyin Bəylinin, tutaq ki, Qarabağ mövzusunda yazdığı əsərlərdən biri,
Qaçaq Qocalar adlanır da, piyesi səhvləmirəmsə, müharibədən bir xeyli sonra yazılıbdır. Nəyə görə, məsələn, görsək cəhbə həyatından da yaza bilərdi, cəhbə həyatından da var, amma əsas həllidici arxa cəhbəni yazıbdır. Ona görə ki, o bilavasitə gördüyünü yazmağa meyilli yazıcıdır. Yəni, burada hər bir yazıcının subyektiv yanaşması da var. Məsələn, iki qoca, pensioner təqaüdçü qocadır, Qarabağa getmək haqqında düşünürlər, plan qururlar, bu barədə arzuluyurlar. Yəni, bunun özünün əlbəttə sətraltı mənaları var idi. İndi mən o mənalara getmirəm, çünki o bizim söhbətimizin mövzusuna daxil deyil. Amma yazıcı da ola bilər ki, tutaq ki, tamam başqa bir stildə əks etdir. Postmodernist stildə əks etdirsin Qarabağ mövzusunu. Onda onun üçün vacib deyil. Və yaxud da romantik stildə əks etdirsin. Hüseyin Cavid tutaq ki, romantik şair idi. Səməd Vurğunun sözü olmasın. Gah İrandan yazırdı, gah da Turandan. Amma nə İranda olmuşdu, heç Turanda. Turanda Türkiyədə olmuşdu, amma Turan çox böyük anlayışdı. Tarixi əsərlər yazırdı Səyavuşdan, tutaq ki, Gürcistan həyatından yazırdı, nə bilim, Ərəbistandakı Birinci Cahan Savaşından yazırdı, İblis əsərində, Dağıstan həyatından yazırdı. Yəni, məkan bağlılığı, zaman bağlılığı daha çox realistik ədəbiyyatın tələbidir mənə elə gəlir ki. Və istənilən halda, mən də Elçinlə tamamilə razıyam ki, istənilən halda əsas meyyar istedatdır. Əgər yazıcı istedatlıdırsa, hətta bilavasitə iştirakçısı olmadığı, görmədiyi hadisələri də yaza bilər. Səhərdən məndən soruşurdular ki, Qarabağ haqqında niyə çox yazırsan? Çünki deyirdim, o mənim mahiyyətimdir. Mən həmişə bu fikirdə olmuşam ki, yəni insan harada doğulursa, onun bütün kod yaddaşı ora hesablanır. Xanımım dedi ki, niyə bir pis olursan? Dedi, 30 il sənin yolunu gözləyib o gilaz, sizin. Evinizə qar olacaq, bəyətinizə qar olacaq. Məkan məsələsi çox doğrudan da böyük əhəmiyyət kəsb eləyir. Agil mənim tez-tez müsahibələrində Faulknerdən həmişə misal gətirir o. Hekayə yazmışdım, Camış bağa girdi gəl. Bu hekayədə bir yekəxana Laçınlı kolxoz sədri gəlir Ağdama. Həmişə gəlib musiqiçiləri Ağdamdan aparırlar bütün toylara Qarabağda. Gəlib Ağdamdan musiqiçiləri aparır Laçına, oğlunun toyuna aparmaqdır. Özü də deyir, vertolyotla gələsiz. Və yumor üstündə yazılmış bir yazıydı. Yəni, oxuyub yalnız gülmək olar. Amma görün nə oldu. Mən onun Laçından Ağdama gəlməyini, bu məkan dersi, dolamalarına, hər elə təsvir eləmişim, hansı bulağın üstündə düşdü, su içdi, harada yatdı, keçdi, təzdən sürücəyirsəndi ki, mən niyə saxlamadın, belə elə təsvir eləmişim, Laçından Ağdama olan yolu, onun gəlişini təsvir eləmişim. Ağdamlar zəng eləyib, dedilər, oxuduq, ağladıq, gözümüzün qabanı gəl. Yəni, gülməli bir yazını ağladıq. Qeyri-Qarabağlılar zəng elədilər ki, qardaş, Biz Qarabağı tanıdıq, Laçından Ağdama getdik. O yolu getdik və o hissi yaşadıq, haral, elə təsvir eləmişsin. Yəni, o məkan deyilsin də, Ağdamda bir istinad nöqtəsi yoxdur. Yaxud Cəbrail olsun, ya Füzul olsun, hamısını dolmuş. Bir istinad nöqtəsi yoxdur ki, ora istinad eləyəsən, gedib hər hansısa tapa biləsən. Amma o qədər doğum olur ki sənə, doğum olur ki sənə. Məsələn, Bir dəfə televiziyada mənə sual verdilər ki, azad olmanın sualı, Ağdamda evinizi tapa bilərsiniz. Dedim, evdə uşaqlar da soruşur ki, ata, Ağdamda evinizi tapa bilərsən. Dedim, it iyiliyi deyəsin, tapan kimi? Mən də it kimi iyiliyi və evimizi tapacaq. Və Ağdama birinci səfərimdə maşından düşdüm imarətdə, ocaqda, Pənəxanın qəbrisində. Sonra da çıxdım, bir cavan uşağa dedim ki, gedək. Bizə. Hələ icazə vermirdilər adamlara, indi hansıma hörmət elədilər. Dedim, gedək bizim evə. Və hamı elə getdim ki, düz getdim həyətimizi, hamı qurudu qalıb. Ki, buna tər tapdı bu həyəti. Amma niyə tər tapdım? Ona görə tapdım ki, o məkan o qədər doğmadı ki. O qədər, indi bəyatdan danışırlar. Məsələn, Cəbrail danışan kimi mənim yanıma Çınar şəhəri düşür. Orada içdiyim su düşür. Sabir Əhməd onun oradakı evi düşür. Hərdən məndən soruşurdular ki, Qarabağ haqqında niyə çox yazırsan? Çünki deyirdim, o mənim mahiyyətimdir. Mən ondan çıxa bilmərəm, mənim mahiyyətimdir. Xubinkanı
yaxşı tanıyır. Orada birisi məşhur, Bakının məşhur yerlərindən biridir. Məhz orada doğulan, orada yaşayan çox yaxşı tanıyır. Və təbii ki, çox istedadlı, məndən fərqli olaraq əsər yaza bilər. Ancaq burada bir məsələ meydana çıxır. Bir var həyat faktı, biri var ədəbiyyat faktı, yəni təxəyyül. Ancaq istedadlı adam, məhz Kubinkanı öz təxəyyülü ilə, araşdırmaları ilə, oxumalı ilə bəlkə də daha istedadlı yazar. Şübhəsiz, ya, istedad şübhəsiz ki, ona görə də hərdən mənim özümdən soruşurlar ki, sən Don Juan romanında filan bir hadisəni təsvir eləmsən. Bu doğrudan olmuşdu, yoxsa olmamışdı. Mən tam səmimi onlara cavab verirəm ki, mən unutmuşam. Çünki ədəbiyyat faktı ilə, həyat faktı, yəni təxəyyüllə, gerçəklik o qədər sərhədlər itməlidir ki, birləşəndə. Yalnız sözü unutsun. Yəni bu doğrudan mı olmuşdu, ya olmamışdı? Bilirsiniz, yəni bu çox vacib faktı. Ona görə də səngərdə olmaq, yaxud məkanda olmaq, o böyük faktı. O doğrudur, tamamilə doğrudur. Ancaq ədəbiyyat məsələsinə gələndə, mənə deyərik ki, istedad hər şey üstələyir. İstedadlı bir yazıçımız, gənc yazıçımız da əyləşib burada. Silsilə Qarabağla bağlı da Təlimi xanım çox gözəl silsilə hekayələri var və bəlkə ona görə həm də xoşdur ki, mən onun çoxunu oxuyuram, Təranənin yazdıqlarını çox bəyənirəm. Qadın həmrəyliyə bildirirsiniz. Həm də ona görə gözəldir ki, o yerlərə bələddir. Agir müəllim dediyi kimi, o qədər gözəl, o qədər inandırıcı təsvir edir ki, elə bilirsən ki, doğrudan da Laçındasan, görürsən o yazdığı mənzərələri. İstəyirəm Təranəni də fikrini öyrənib bu məkan məsələsinə bayaqdan yazıçılarımız danışır. Mən həmişə bu fikirdə olmuşam ki, yəni insan harada doğulursa, onun bütün kod yaddaşı ora hesablanır. Yəni, nə qədər aralı ola düşə bilərsən, nə qədər uzaqda yaşaya bilərsən, nə qədər ayrı düşə bilərsən, heç nə o məsafəni uzaqlaşdıra bilməz. Yəni, o məsafə elə bil, sənin içindədir, sən oradasan. Təbii ki, Qarabağ hekayələri ilə bağlı mən öz gördüklərimi, öz duyduqlarımı yazmışam. Ona görə biz Qarabağ müharibəsində ruhu yaralanmış insanlarıq. Sənin özünün bir yaxşı sözün vardı ki, mən ədəbiyyata müharibənin içindən qaçqınçılıqdan keçib gəlmişəm. Bəli, bizim ruhumuz yaralanmışdı. Yəni, o yaralı ruh bizə aid deyil. Yəni, 1 milyon insanın ruhu yaralanmışdı. Amma onları ədəbiyyatda necə ifadə eləməli? Onları ədəbiyyata necə gətirməli? Bu ateşkəs dövründə mən yazdığım hekayələr, tapılmayan torpaq, nənəm, müharibə və itən vaxt, Vağzaldakı qarı, 93-cü ilin qışı. Yəni bu hekayələrin hər birində məkan var. O məkan ki, biz ondan ayrı düşmüşdük. Bu hekayələr demək olar ki, Amerikadan bu yana bütün Türk dünyası ölkələrində bu hekayələrim çap olunmuşdu. Yəni mən bir səsi, bir insanın səsini harasa çatdırmaq istəyirdim, qaşqınların səsinə harasa çatdırmaq istəyirdim. Məkan təbii ki, çox önəmlidir. Bir həsrət istəyim var. Onun üçün də o vaxtı yazmışdım ki, uşaq vaxtı biz qəbirstanlıqdan qorxurduq, kəndimizin qəbirstanlığından. Amma sonra başa düşdüm ki, ayrı düşəndən sonra başa düşdüm ki, dünyanın ən gözəl qəbirstanlığı elə bizim öz kəndimizin qəbirstanlığıymış. Yəni, məkan o baxımdan ədəbiyyatda çox önəmlidir. İllər uzunu torpağının bir parçasını itirə bilərsən, ancaq ədəbiyyat o itkiyə imkan vermir. Ədəbiyyat o itkini yaşadır. Ədəbiyyat o tarixi yaşadır. Bu baxımdan hərdən ədəbiyyata deyirlər ki, elə bir dövrə gəlib çıxmışıq ki, ümumiyyətlə ədəbiyyat arxa plana düşür, ümumiyyətlə bəlkə bu sənətlər ümumiyyətlə çıxdaş oldu, belə bir şeylər yoxdur. Ədəbiyyat hətta tarixi yaşada bilir. Burada əyləşən yazıçılarımızın hamısı əslən Qarabağlıdır. Və nə yaxşı, çox şükürlər ki, artıq bizə uzun illər bir nəfəs qədər yaxın olan, amma əlimiz çatmayan Qarabağ indi gedib gələ bilirik. Doğulduğunuz ərazilərə, torpaqlara bu qələbəmizdən sonra gedə bilmişsinizmi? Adil müəllim dedi, gedib. Mən kəndimizə gedəndə, gedib qayıdandan sonra icazəli şəkildə bir neçə dəfə getmişəm. Məndən soruşdular ki, kövrəli belədiyin, hansısa hisslər keçirdiyin, dedim, yox. Heç kövrəli beləmədim, heç bir hissə keçirmədim. Anar müəllim ona yaxşı bir cavab verir, çox doğru da deyil. Dedi, çünki içdən yanmışsan sən. O qədər onu mən keçirmişəm, o qədər o ağrını yaşamışam ki, artıq mən o kövrəli, dəfələrlə kövrəlmişəm, dəfələrlə o ağrını yaşamışam, ona görə də mən də sadəcə olaraq çox böyük təəssüf hissi keçirirdim və yenə də deyirdim ki, biz buna layiq millət deyil yaxı, humanist, belə deyək də bu düşmən ilanları qoynumuzda
bəstədik, yəni saxladıq. Biz ona layiq deyildik. Bir cədən mən ona təəssüf hissi keçirdim və bir də ki, axı mənim cavanlığım, belə deyək ki, məhv oldu getdi də, yəni 30 il mən o yeridiyim, yürüdüyüm, ağladığım, durduğum, sevindiyim, həyatı, insanları tanıdığım yerə gedə bilmədim. Baxın, yəni, ən çox təsir eləyən buydu. Qalan başqa, mən bir də ondan təsəlli tapdım ki, onsuz da nə yaxşı ki, biz gördük ki, o torpaqlarımız qayıtdı. İndi orada necə yaşayacaq, nə tikəcəyik, nə tərtikəcəyik. Yəni, bunlar hamısı artıq belə deyək ki, təfərrüatdır. Mən tez-tez gedirəm. Deyəm, olar ki, ayda bir-iki dəfə gedirəm. Ağdama. Bir gilas ağacı vardı, bir 10 metri boyu olardı. Deməli, o yuxarılarını yığa bilmirdi, ora quşlar üçün, pay quşların idi. Bardan o tərəfə keçəndə qonşuların idi. Və həyətdə, Ağdamda heç bir ağaç qalmıyır. Bütün hamısı doğru aparıblar. Təkcə cənnətdəki kimi nar ağacı var, bir də əncil ağacı. Və salam, həyətimizdəki biz gilası, o gilası kəsməmişdi ermənilər, dururdu. Və qurumamışdı. Sonra ikinci dəfə getdi həyətimizə, gördüm, gilas quruyub. Çox pis oldum. Və aşıb da biraz barının üstünə, quruyub biraz aşıb barının üstünə, çox pis oldum. Körəldim, deyir, ağlamamışam, mən ağdandı iki dəfə ağlamışam. Xanımın dedi ki, niyə bir pis olursan? Dedi, 30 il sənin yolunu gözləyib o gilas sizin. Evinizə qarol çəkib, həyətinizə qarol çəkib. Və gördü ki, gəlmirsən, dedi, təhvil verdim, mən vəzifəmi başa vurdum. Başa vurdum vəzifəmi. Ona görə də dilxor olmur. Çox qəribə bir his kəsirdim. İndi gedib əkəcəyi, eləyəcəyi, nə sözüm onda yox. Amma mən, deyir, ağlamamışam, mən ağdama girəndə, amma ağladım. Biz artıq öz ordumuzla, öz əskərimizlə, öz bayrağımızla, öz zəfərimizlə qürur duyan, bu qüruru yaşayan bir xalqıq. Və mən inanıram ki, bu duyğu bizim yazarlarımıza çox gözəl mövzular pıçıldayır. Çox bir-birindən gözəl, möhtəşəm, samballı, bədii nümunələr ortaya çıxacaq. Buna heç bir şübhəm yoxdur. Sizə də bu yaradcılıq işinizdə uğurlar arzulayıram. Yeni əsərlərinizlə oxucuları sevindirməyinizi istəyirəm. Çox sağ olun söhbətimizdə iştirak elədiyiniz üçün hər birinizə təşəkkür edirəm.